Deməli, biz əvvəllər şikayətlər eləyəndə və yaxud da ki, tədbirlərdə iştirak edəndə kollektiv söhbət almışıq. Arxaya durun zəhmətimiz, arxaya durun o tərəfə. Deməli, bizim əvvəllər şikayətlərimiz, müraciətlərimiz kollektiv söhbətdə olub. Yəni, bu xoş mərhəmli tədbirlərdə qonşularla bir yerdə iştirak edəmişik. Amma hal-hazırda belə düşündük ki, mən özüm gəlim, sizə bu barədə məlumat verim. Məsələ nə yerdədir? Son 2-3 ildə bu cür məsələlərə qarşı sakinlər şikayət bildirəndə, narazılığını bildirəndə, onların əksəriyyətinə, dolayısı yollarına təzyiqlər göstərilir. Kim tərəfindən? Şikayət ərizələri biz ünvanlayırıq adətən yuxarı orqanlara. Onların əksəriyyəti aidiyyət üzrə gəlir rayon icra hakimiyyətinə. Aydın məsələdir ki, həmin o şikayət ərizələrində ünvanlar var və onların ünvanını müəyyənləşdirmək çətin deyil. Bazı sakinlər ki, biraz möhkəmdir, arxası var, o adamlara bir o qədər təsir göstərmək çətindir. Amma hansı sakinlər ki, bir qədər zəifdir, əqidəsi zəifdir, onların əksəriyyətinə bu təzyiq göstərilib, qorxuculub. Bu qorxunun da nəticəsidir ki, burada 2 gün traktor işləyib. Əvvəlki vaxt olsaydı, traktor burada işləyə bilməzdi, onu sakinlər düşüb hətta döyərdilər də. Bugün qəribə vəziyyət yaranır. Biz düşüb etiraz edirik. İndi son bu məsələdə olmayıb belə şey. Amma əvvəlki vaxtlarda biz etiraz edəndə, rayon icra hakimiyyətinin göstərişindən polis gəlib bizi aparır, polisə ki, siz niyə bu məsələyə müdaxilə edirsiniz? Yəni, rayon icra hakimiyyəti buranı satmaq istəyirsə, bizim bugün ixtiyarımız yoxdur buna etiraz eləməyə. Biz... Təzyiqlər hansı formada olur yəni? Müxtəlif üsullarla. Bilirsiniz necədir? Təzyiq göstərəndə hər adam ondan nəticəsini düzgün başa düşmür. Mənə də olub söz deyilib. O demək deyil ki, biz qaçıb gizlənməliyik. Amma əhalinin müəyyən təbəqəsi var ki, bircə kəlmə telefonla zəng eləyirsən, qorxuya düşür. Və yaxud uşağına görə qorxuya düşür. Ehtiyat eləyir. Əlbəttə ki, adamların heç birini heçini eləyə bilməzlər. Amma insanlar hamısı möhkəm deyil və son vaxtlar əqidəli insanların sayı həqiqətən də azalıb və o bugün məlumdur ki, ictimai də əvvəlki ictimaiyyət deyil, əvvəlki mübarizəni apara bilmir. Əsasən biz narazıyıq rayon icra hakimiyyəti. Bu rayon icra hakimiyyəti qədər ki, icra hakimiyyətlərində biz belə halların şahidi olmamışıq. Bu cür yaşıllaşdırma tədbirlərində mən daim iştirak eləmişəm. Təmənnasız surətdə, ümumxalq naminə və mənim qonşularım həmişə bir olmuşuq. Bizə qarşı heç vaxt heç bir təzyiqlər olmayıb. Rayon icra hakimiyyəti, yerli orqanlar bizə kömək eləməyib, eləməsələr də ziyanımıza da zərər də verməyiblər. Amma son illərdə gözləmədiyimiz halda, heç gözlənilmədən, bax bu cür yaşıl yerlər dağıdılarkən biz etiraz bildirəndə rayon icra hakimiyyətindən böyük narazılıqlar görürük və bunu bizə bildirməkdən çəkinmirlər. Aydın. Adın soyadın nə idi? Hüseynov Elçin Müsaftarov. Hansı küçə gedir bu? Bura gedir Azadlıq prospekti. Azadlıq prospekti. Ünvan təqribən nə gedir bura belə? 188. 188-in qarşısı binanın. Bina 188. Evet.